Emosional zeka özümüzün və ətrafımızdakı insanların yaşadığı hissləri tanımaq, anlamaq və onları idarə etmək qabiliyyətidir. Emosional zeka möhkəm münasibətlər qurmağa, yaxşı qərarlar qəbul etməyə və çətin situasiyanın öhdəsindən gəlməyə kömək edən vacib bacarıqdır. Emosional zeka aşağı səviyyədə olduqda, davranış və psixi sağlamlıq problemlərinin yaranma riski artır. Buna görə də erkən yaşlardan emosional zekanın inkişafını dəstəkləmək önəmlidir. Emosional zekanın inkişafı üçün bir sıra ümumi tövsiyələr var. Uşağın öz hisslərini tanımasına kömək edin. Çətinliklə üzləşdikdə yaşadığı hissləri danışmağa həvəsləndirin. Hisslərə ad verin, məsələn, qəzəbli, kədərli, qısqanc. Sonra hansı səbəbdən bu hissi keçirdiyini soruşun. Başqalarının emosiyalarını tanımağı məşq edin. Televiziya izləmək bunun üçün yaxşı yol ola bilər. Səsi söndürün və personajların hisslərini təxmin etməyə çalışın. Bədən dili və mimikanın necə ipucu ola biləcəyini müzakirə edin. Keçmişdə baş vermiş konkret situasiyalarda uşağın necə reaksiya verdiyini ona xatırladın. Arzu olunan şəkildə reaksiya göstəribsə, məsələn, verilmiş ev tapşırığından məyus olduğu üçün sizdən kömək istəyibsə, onu tərifləyin. Amma dərsliyi yerə atmaq kimi arzu olunmaz reaksiya göstəribsə, ona fərqli şəkildə necə reaksiya verə biləcəyini izah edin. Çətinlikləri öyrənmə fürsəti kimi istifadə edin. Övladınız qarışıq hisslər keçirdikdə və ya çətinliklə üzləşdikdə onunla nə edə biləcəyi barədə danışın. Məsələn, bacısı musiqini çox yüksək səslə dinləyəndə onun üstünə qışqırmaq əvəzinə nə edə bilər? Övladınızı başqalarına kömək olmağa sövq edin. İnsanlara qayğı göstərmək üçün birlikdə çalışmağınız uşağın empatiya qurmasına kömək edə bilər. Könüllülük fəaliyyətinə qoşulun, xəstə ziyarətinə birgə gedin, heyvanlara qayğı göstərin. Məktəbə qədər yaşlı uşaqlarda emosional zəkanı inkişaf etdirən oyunlar çoxdur. Onlardan bir neçəsini sizə təqdim edirik. Rol oyunları oynayın. Məsələn, dovşan oyuncağını götürün və uşaqla birgə mimikanın vasitəsilə dovşanın ağladığını göstərməyə çalışın. Onun niyə ağladığını müzakirə edin. O kədərlidir, üşüyür, ayağı ağrıyır və s. Fikirləşin ki, ona necə yardım edə bilərsiniz. 2 yaşdan etibarən artıq bu oyunları oynamaq olar. Emosiyaların göstərilməsi və izahı sadə nümunələr əsasında başqa insanların hisslərini öyrənməyə kömək edəcək. Art terapiya. Nağıllara qulaq asarkən uşaq emosiyaları ifadə etmənin müxtəlif yolları ilə tanış olur və qəhrəmanlara empatiya göstərməyi öyrənir. Uşağın emosional zəkasını rəsim, xüsusilə rənglərdən istifadə etməklə və musiqi vasitəsilə də inkişaf etdirmək olar. Emosiyanı tap. Bu oyun yuxarı məktəbə qədər yaşlı uşaqlar üçün uyğundur. Mimikanız vasitəsilə hər hansı emosiyanı göstərin və uşaqdan bu emosiyanı tapmasını istəyin. Daha sonra isə uşaq müəyyən emosiyaları sizə göstərə bilər. Əhvalım nəyə bənzəyir? Uşağa əhvalın nəyə bənzədiyini düşünməyi və xəyal qurmağı təklif edin. Oyuna böyük başlasa daha yaxşı olar. Məsələn, mənim əhvalım tufan kimidir. Əhvalım işıq saçan günəş kimidir. Emosiyanı yığ. Bu oyunu ala və ya özünüz düzəldə bilərsiniz. Müxtəlif emosiyaları təsvir edən üzlər çəkin və onları hissələrə kəsin. Gözlər, ağız, qaşlar. Sonra onları qarışdırın və uşaqdan adı çəkilmiş emosiyanı puzzle kimi yığmasını xahiş edin. Gündəlik həyatda bu sadə oyunları oynayaraq, siz uşaqların emosional zəkasını inkişaf etdirə və bununla da onlarda davranış və psixi sağlamlıq problemlərinin yaranma riskini azalda bilərsiniz.